oyuncuları daxil etdilər və beləcə görüş başladı. Uğurlar komandalara, təbii ki, güclü olan qalib gəlsin və ən əsası biz bu qarşılaşmada geri qayıdan top Qəbələ futbolçularındır. Əks hücuma çıxa bilmədi Qəbələ. Koçuk topladı, onları ötürməsi. Julio César Rodriguez qapı qarşısına. Əslində bu qapıya hər halda zərbə kimi də görünürdü, amma bir daha baxaq, yaxşı ötürmə edilmişdi. Rövlan Muradov. Asif Məhmədov irəliyir, tələk olabilir bu hücum. Asif ötürmə, cərmə meydançasında Bəhlul Mustafazadə hücum devam edir. Geriyə qapıya zərbə olacaqmı? İmkan vermirlər, zərbə indirildi, amma top qapıdan aralı keçir. Müdafiəyə kömək etmək məqsədilə Təmkin Xəlilzadə qarşısı boşdu. Təmkin topladı. Baxır, kime ötürmək etsin? Təmkin özü zərbə indirmə qərarına gəldi. Zərbəsi qarşıda alındı. Daha bir zərbə və gol! Coşkun Diniyev, doğum gününü qeyd edən, ad gününü qeyd edən Coşkun Diniyev Anar Nəzirov üçün qarşıda alınmaz oldu. Bir daha baxırıq. Hər şey bax, bu əyik hücumdan sonra başladı. Təmkin Xəlilzadə özü bir zərbə indirdi, qarşısı kəsildi. Topu çıxarmaq istəyir Qəbələ futbolçuları alınmadı və Coşkun Diniyevin uzaqdan indirdiyi zərbə. Qarşı salınmaz zərbə və beləcə hesab açılır 1-0. Sabah hesab açır. Sabahın yeni mövsümdə ilk golu Coşkun Diniyevdən gəldi. Görək Qəbələnin buna cavabını olacaq. Mustafa Zadə yerdə qalan futbolçu var, Aysel yerdə qalan hakim. Ötürmə, təhlükəli ola bilər. İkinci gol bu qarşılıqda, topu kim qapıdan keçirdi onu? Baxaq. Bəhlul Mustafa Zadə idi hadisələrin mərkəzində. Topa o toxundu mu? Bəhlul Mustafa Zadə sanki keçirmiş kimi görünür. Burada elə bir qarşılıq yarandı ki. Yenə müəyyənləşdirməyə çalışaq. Hər halda Bəhlul görünür. Asif. Rövlan. Rövlan cərmə meydançasında. Yaxşı paslaşlar, qapıya zərbə və hakim burada əllə oyun yoxdur deyir. Baxırıq. Yox, yox, yox. Burada ümumiyyətlə cərmə toxunuş da yox idi. Cərmə meydançası önünə ötürmə var idi burada. Ülvi İskəndərov qapıya zərbə indirir və Stamenkoviç topa toxunmadı. Top qapının üstündən keçir. Təhlükəli alanda bu hücum. Çərçivə düşə bilmir. Ülvi İskəndərov bir daha baxırıq. Cərmə meydançasının çölündən endirmişdi zərbəni. Ötürmə gəlir qapı qarşısına. Geri qaydan top, başla zərbə. Yəni xətta kimi burada bayrağı qaldırmaqlı qayda pozisiyasına işarə etdi. Bu isə azar. Qısa pasla başladılar. Raysel ötürmə cərmə meydançasına və qapçı Stamenkoviç. Bir daha az əvvəlki epizodun təkrarını izləyək. Raysel'ın ötürməsi. Bax, bu epizodda Saşa Stamenkoviç yaxşı oynadı. Epizodun təkrarına bir daha baxırıq. Pressing qlablı Asif Məmmədov. Pressing var, geri ötürmə bir qədər risk alındı. Anar Nəzirov qapı boşdur. Şeydayı və üçüncü gol. 64-cü dəqiqə. Qəbələ futbolçularından Kovod Vilsin təkrarına. Hər şey bax bu cür baş verir. Asif Məmmədov. Nəzirov cərmə meydançasından çıxmışdı artıq. Demək ki, burada ayaqla topa getməli idi. Alınmadı və beləcə hesab 3-0 olur. Artıq böyük ölçüdə məsələ həll olunmuş saymaq olarmı? Qismət. Raysel cərmə meydançasında yerdə qalıb, hakim davam deyir, qayda pozulmuyub.
Az evvel Kepson tekrarını bir daha izleyek. Bak burada. Alxasov. Revlan Muradov, Alxasov mübarizəsi. Qayda pozulmuyor. Revlan Muradov, arınca Alxasov. Qaydanı pozur Alxasov. Qəbələ cərimə zərbəsi yetirəcək və bu arada Qəbələ niyyətində. Və Alxasova sarı vərəqə. Alxasovun sarı vərəqəsi var idi. Beləcə sabah hazırlıqda qalır. Bir də bax Repsonun təkrarına bax budur. Burada qayda pozulmamışdı. Revlan Muradov ayağa qalxıb topu ələ keçirə irəlemək istəyirdi. Alxasov qaydanı pozdu. İdris. Təhlükə ola bilər. Vukcevic, qapçı Saşa Stamenkovic yaxşı oynadı. Son hücumlar Qəbələdən artıq 3 dəqiqə başa çatıb. Ötürmə cərmə meydançasına və bu da son. Əliyar Ağayevin finalti səsəri örmə tamaşaçılar. Sabah Qəbələ maçında meydan sahibi Sabahın 3-0-lı qələbəsi qeydə alınır.